ikinci səfəriniz ilə Məhməd? Bəli. Necədir ilk dəfə gəlişinizdəki Şuşa ilə ikinci səfərinizdəki Şuşa arasında fərq çox böyükdür mü sizcə? İlk dəfə əlbəttə ki həyəcan o qədər yüksək idi ki insan, yəni mən məsələn nə demək istədiyimi ifadə edə bilmirdim. Həyəcan, sevgi uzun müddətdən sonra və ancaq məsələ bu dağıntıları daha çox görürdük. İndi əlbəttə ki dağıntılar biraz azalıbdır və tikinti işləri çox sürətlə gedir. Həm mən ilk dəfə gələndə soyuq idi, qışa yaxın idi. İndi isə daha artıq yaza doğru inşallah daha yaxşı gedir yəni. Bir çox ölkələrindən bura 400-ə yaxın nümayəndə var və dünyaya böyük bir mesaj verilir Şuşadan və həm də demək bu mesajlar nədən ibarətdir və bugün Prezident İlham Əliyev də sizə müraciətlə bir çox maraqlı nüansların üzərinə açdı. Siz dünyaya verilən mesajlarla bağlı nə düşünürsünüz, nələr deyilməlidir və Prezidentin açıqlamalarından hansı nəticələr çıxır sizcə bugün? Yəni, məncə Prezidentin bugünkü danışığı bu Dünya Azərbaycanlıların toplantısını nəzərdə alaraq deyirəm. Şuşada bu qurultayın olmasını nəzərdə alaraq deyirəm. Çox ümid verici, real, eyni zamanda Azərbaycanın mövqeyinin nə qədər güclü olduğunu, getdikcə gücləndirdiyini, güclənməsini göstərirdi. Ermənilərə verdiyi mesajı, məsələ, çox-çox önəmli idi. Minsk qrupunun haqqında dediyi, çox-çox önəmli idi. Rusiya, Ukrayna arasında olan savaşın haqqında işarə elədi, keçdi. Ermənistan bizim torpağımızı, torpaq birliyimizi qəbul eləməsə, biz onun üçün qəbul etməyəcəyik və Zəngəzur məsələsinə toxundu İrəvan. Yəni, çox-çox önəmli idi və diaspor olaraq, məncə indi yavaş-yavaş həmin diaspor komitəsi yaxşı işləyir. Həm də biz diaspor olaraq yavaş-yavaş yaxşı işləməyə başlamışıq. Mənə elə gəlir ki, Qarabağın azadlığı, Azərbaycanın qələbəsi, güneyli, quzeyli, bütün dünyada yaşayan Azərbaycanlılarda böyük bir ruh və ümid yaradıbdır. Və bu ruhlandıqca biz daha yaxşı işləyəcəyik. Prezidentin də məncə diasporadan istədiyi bu idi. Başı ucu olsun. Nə güzel. Təşəkkür edirəm.